Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə xəbər verdiyimiz kimi bugün təxminən saat 5 radələrində Yasamal rayonu 20 Yanvar dairəsi yaxınlığında özəl şirkətə məxsus binanın zirzəmisində taxtaların yanması ilə bağlı məlumat daxil olmuşdu və hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin mühafizə xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi əraziyə gəlmişdi və hazırda yanğın söndürülüb, lakin gördüyünüz kimi qapı bağlıdır və qapının ağzında dayanan şəxslər jurnalistləri içəri buraxmağa qoymurlar və biz də təxminən bu canlı bağlantıdan bir neçə dəqiqə əvvəl içəri daxil olmaq istədik, lakin qapının ağzında dayanan mühafizəçilər bizim içəri girməyimizə əngəl oldular. Fövqəladə Hallar Nazirliyindən gələn ən son məlumata görə hazırda içəridə yanğın bitib, yanğının bitdikdən sonra verilən məlumata görə əsasən taxtalar yanıb və yanğının həcmi də çox da böyük deyil. Lakin tamaşaçılara içərdəki mənzərəni daha yaxşı göstərmək üçün, ümumiyyətlə vəziyyətin nə yerdə olduğunu göstərmək üçün mən yenə təkrar edirəm, içəri girmək istədik, lakin qapıda dayanan şəxslər jurnalistləri içəri girməyə qoymadılar və bir daha qeyd edim ki, yanğın tam söndürülüb və son işlər hazırda içəridə görülməkdədir.